Ha dostlar, bu seher daha tezden uyanmışam. Seher seher, inanırsınız, belə havada yuxudan uyanmaq o kadar çətindir. Yəqin ki siz daha yaxşı bilirsiniz. Valla nə bilim, neynəsən xeyri yoxdur da bu yuxunun əvəzini heç nə verməz. Maşına girəndə də yuxu məni tutdu. Birdən öz səsimi eşitdim radioda. Ama açığını deyim, adama xoş olur. Sonra himniniz gəlir. Əslində çox təqdirə layiq bir haldır ki, səhərlər saat 8-də bütün radiolar bax belə himn verirlər və mən elə təsadüfən mənim üçün və elə xalqımız üçün də çox dəyərli olan Aqaronovun heykəlinin yanından keçirdim Rəhəm Atəşin mərkəzinə gedəndə. Doğrudan da qürur vericidir. Gəldim, elə çatdım Rəhəm Atəşin mərkəzinə, Vüsalın yanına gəldim. Vüsal yox idi, yuxu məni tutmuşdu, qalmışdım. Qalmışdım orada. Allah haqqı yatmaq istəyirdim. Qanımı verməli idim, çünki səhər tezdən saat 8-də qanı verməli idim ki, 11-də 3 saatdan sonra o mənim dizimə vurulmalıdır da sanakin. Ona görə də gəldim, elə qanımı götürdü xanım. Götürəndən sonra görürsünüz nə qədər qanım getdi. Ay Vüsal, bu qanın dəyərini kim ödəyəcək? Ondan sonra onu sanakinin gördüyünüz kimi bax belə o qablarına tökdü və onu yavaşca əlində çalxalayır. Daha sonra isə aparata qoyur. 37 dərəcəlik aparatdır bu, məhz sanakin üçündür. Qanım onun içərisinə yerləşdirilir və 3 saat gözləməliyəm. Dedim, neyniyim, Atatürk Parkının içərisindən gəzə-gəzə gəldim. Bir qəşək qəhvə, səhərlər yəqin siz də xoşlayırsınız kofeni. Bilmirəm, bir triyakin əmələ gəlib məndə, bir asıllıq əmələ gəlibdir bəlkə də. Kofemi içirəm, ondan sonra təkrar bir 3 saat keçir, qayıdıb gəlirəm yenə də Vüsalın yanına. Qazaxıstana nə vaxt gedəcəksən bir də? Gəldin, çıxdın axır ki, bu milləti görsən, amma səni gözləyir. İnşallah yanvar ayın hamısını buradayam. Nə ola ki, 40 gün Bakıdasan. Bəli. Ay Vüsal, gəl çıx da, burada millət səni gözləyir axı. Nəhayət ki, 40 gün əziz tamaşaçılar, bizim səhifəni izləyənlər, Vüsal Bakıda olacaq. Keçirik aparatın yanına, qanımı oradan götürürük. Orada plazma ayrılıb, görürsünüz. İndi bunu təkrar bir də 5 dəqiqəlik bir aparatı var. Bu aparatlar yalnız Vüsaldadır ya, başqa heç yerdə yoxdur. Onu təzdən 5 dəqiqədə orada fıradandan sonra daha çox, belə deyək də, plazma ayrılır. Ondan sonra Vüsal götürür, dizimi nöqtəni tapır. Vüsal da ki, sərrastdır da, belə bir travmatolog, ortoped, cərrahımız olmağı ilə qürur duyuram mən. İynəni anında necə batırırsa, birbaşa gedir oynağın içərisinə. İynəmi vurdu və dedi, qardaş, sənə zaval yoxdur. Mükəmməlsən. Deməli, çox müsbət təsiri olub mənə, doğrudan da çox. Mama, ümumiyyətlə, mama eləmişsən cavan qız. Cavan qız, valla qabanda durmaq oldu. Elə fırfıra kimi fırfıra. Allah sənə kömək olsun. İnşallah ki, bu bir də bir dənəsində buracaq da, bunu mənə gedənsin. Sonra nə olacaq? Ardınca da geri eləmiş olacaq. İnşallah ki, normal, rahat bir biz. Mən canımı qığırdaq yeyilməsindən qutardım sanakinin sayəsində, Vüsalın sayəsində. Əgər sizdə də belə bir problem varsa, mütləq səhifəsini qeyd eləyəcəm. Yazılın, gedin, vaxtında üstünə düşün. Çünki siz dizinizi qorumasanız, sonra diziniz sizi qaldırmayacaq.